Pakistan qarşılıqlı müdafiə müqaviləsi çərçivəsində Səudiyyə Ərəbistanına 8000 əsgər, bir eskadrilya qırıcı təyyarə və hava hücumundan müdafiə sistemi yerləşdirib. Yenavaz.com xəbər verir ki, bu barədə Reuters məlumat yayıb. Qeyd olunub ki, məlumat 3 təhlükəsizlik rəsmisi və 2 hökumət mənbəyi tərəfindən təsdiqlənib. Stat: Sözügedən mənbələr bunu krallığın növbəti hücuma məruz qalacağı təqdirdə Səudiyyə Ərəbistanı ordusunu dəstəkləmək üçün nəzərdə tutulmuş böyük döyüş qabiliyyətli bir qüvvə kimi təsvir edib. Statın sonu. Nəşr yazır ki, İslamabad İran müharibəsində əsas vasitəçi kimi çıxış etsə də, Ər-Riyadla hərbi əməkdaşlığı gücləndirib. Qeyd olunur ki, keçən il imzalanan müdafiə müqaviləsinin tam şərtləri məxfidir. Lakin hər iki tərəf bildirib ki, bu Pakistan və Səudiyyə Ərəbistanının hücum halında bir-birini müdafiə etməsinin tələb olunmasını tələb edir. Müdafiə naziri Xavaca Asif əvvəllər Səudiyyə Ərəbistanının Pakistanın nüvə çətri altına alındığını bildirmişdi. Mənbələrə görə Pakistan aprelin əvvəlində Səudiyyə Ərəbistanına əsasən Çinlə birgə istehsal olunmuş F-17 qırıcılarından ibarət təxminən 16 təyyarədən ibarət tam eskadrilya yerləşdirib. Təhlükəsizlik rəsmilərindən ikisi Pakistanın bu ölkəyə həmçinin 2 eskadrilya dron göndərdiyini də bildirib.